bugün Bakıda, bu Topalaz konsert kompleksində Brand Award Azərbaycan 2011 milli mükafatının rəsmi təqdimat mərasimi keçirildi. Mərasimdə Brand Award AS saytında keçirilən internet səsvermədə müxtəlif nominasiyalar üzrə qalib gələn şirkətlərə Azərbaycanda bir nömrəli brand şəhadətnamələri təqdim olundu. Təltif etmə mərasimində çıxış edən Brand Award Azərbaycan 2011 Milli Mükafatının Prezidenti və Xəzər Avropa İnteqrasiya İşgüzar Klubunun Baş İcrası Direktoru Telman Əliyev sorğunun 2011-ci il may ayının 5-dən bu il aprel ayının 20-sinə də keçirildiyini və dünyanın 50 ölkəsindən 100 min səsin toplandığını dedi. Onun sözlərinə görə qeyri-neft sektorunu təmsil edən hər brand millərlə insanın əməyi nəticəsində meydana gəlib. Artıq 4-cü dəfədir ki, biz brandaward.az saytında Azərbaycana və Azərbaycana məxsus olan və xarici brendləri səs verməyə çıxardırıq. Bu səs vermə açıqdır, yəni ki, onun nəticələri də internet tərəfində görsənir. Və bu səs vermədə iştirak pulsuzdur. Yəni ki, bütün medialar, yiyinti məhsulları, başqa bir brendlərin nümayəndələri öz brendlərini ora çıxardaraq səs verməyə imkan yaradırlar və o səs vermə nəticəsinə görə mükafat alırlar. Sonra qaliblərin mükafatlandırma mərasimi keçirildi. Mərasimdə Salam News İnformasiya Agentliyi, İnformasiya Agentliyi nominasiyası üzrə ilin bir nömrəli brendi mükafatına layiq görüldü. Mükafatı Rusiyanın Azərbaycandakı səfiri Vladimir Daroxin, agentliyin icraçı direktoru Rəna Əkbərovaya təqdim etdi. Rəqiblərimiz çox güclüydü, amma buna baxmayaraq biz birinci yerə çıxdıq və Azərbaycanda informasiya agentlikləri arasında ilin bir nömrəli brendi adına layiq görüldük. Amma bizim qabağımızda hələ çox işimiz var, böyük planlarımız var və hədəflərimiz böyükdür. İnşallah belə davam etsək, daha da böyük uğurlara imza atacaq. Salamınız informasiya agentliyinin kollektivini təbrik edirəm və daha da böyük nailiyyətlər arzulayıram. Xatırladaq ki, qaliblərə mükafatları Türkiyənin, Rusiyanın, Niderlandın, Gürcüstanın və Moldovanın Azərbaycandakı səfirləri Hulusi Kılıç, Vladimir Daroxin, Aryen Ulterlind, Teymuraz Şaraşenitçe və Igor Badyo təqdim ediblər.